Bir daha gecəniz xeyir olsun. ARB 24-ün efirində xəbərlərin xüsusi buraxılışını təqdim edirik və bir daha diqqətinizə çatdıraq ki, Kəlbəcər rayonu artıq azərbaycanlı hərbçilərin nəzarətindədir. Müdafiə Nazirliyinin son xəbərində deyilir ki, Azərbaycan ordusunun bölmələri Kəlbəcər rayonuna daxil olub. Azərbaycan Respublikası, Rusiya Federasiyası prezidentləri və Ermənistan Respublikası baş nazirinin imzaladığı üç tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri noyabrın 25-də Kəlbəcər rayonuna daxil olublar. Bölmələrimizin bu istiqamətdə hərəkətini təmin etmək məqsədilə mühəndis işləri başa çatdırılıb, qoşunların hərəkət marşrutu üzrə çətin keçilən dağ yolları minalardan təmizlənir və istifadəyə hazır vəziyyətə gətirilir. Gün ərzində Kəlbəcərdən foto və video materiallar təqdim olunacaq. Çox böyük səbirsizliklə biz həmin foto və videoları təbii ki gözləyirik. Xatırlayırsınızsa, noyabr ayının 10-da əldə edilən razılaşmaya əsasən Kəlbəcər noyabr ayının 15-də Azərbaycana təhvil verilməli idi. Sadəcə Ermənistanın Rusiya vasitəsilə Azərbaycandan 10 gün əlavə möhlət istəməsi noyabrın 25-nə cəm vaxtın uzanmasına səbəb oldu və təbii ki Azərbaycan da humanizm prinsiplərini əldə rəhbər tutaraq 10 gün möhləti də ermənilərə verdi. Amma biz nəyi müşahidə edirdik? Ermənilər çıx-açıqda meşələri qırırdılar və yaşadıqları ərazidə binaları, evləri yandırırdılar. Hətta sosial şəbəkələrdə hərbi hissələrdən birinin onlar çıxandan sonra partladılmasının da şahidi olmuşduq. Və 30 ildir biz bugünü gözləyirdik ki, həmçinin Kəlbəcər də işğaldan azad ediləcək. Bu arada bütün Azərbaycan xalqının gözü aydın olsun, xüsusən də Kəlbəcər sakinlərini, həmvətənlərimizi təbrik edirik. Bizim bir sıra suallarımız var proseslərlə bağlı. Elə bu baxımdan gecənin bu yarısında hüquq müdafiəçisi Əhməd Şahidovla danışacağıq. Əhməd bəy, gecəniz xeyir olsun. Hər vaxtınız xeyir olsun. Təbrik edirəm, gözünüz aydın. Çox sağ olun, mən də sizi salamlayıram, bütün izləyicilərini və bütün Azərbaycan xalqını, bütün Azərbaycan sevərləri, dünyadakı 50 milyonluq Azərbaycan diasporunu bugünkü önəmli gün, qələbə günü ilə və Kəlbəcərin nəhayət ki, Azərbaycan ordusunun nəzarəti altına keçməsi günlə bağlı təbrik edirəm. Düzdür, bir daha vurgulayaq ki, ayın 15-də biz Kəlbəcəri təhvil almalıydıq, amma müəyyən səbəblərdən proses 10 gün uzadıldı. Yenə də hər bir Azərbaycanlının ürəyində xal qalmışdı ki, birdən yenə də müddətin uzadılması ilə bağlı müraciət edirlər, amma bu olmadı. Kəlbəcər artıq Azərbaycanlı hərbçilərin nəzarəti altındadır, amma burada ciddi faktlar, ciddi məqamlar var. Meşələr qırılıb orada, evlər yandırılıb, ərazi talan edilib. Biz görürdük videolardan ki, oranı tərk edən ermənilər az qala o qayalıqları, daşları da imkanları çatsaydı, onları da götürüb aparardılar. Bir tərəfdən ekoloji terror deyə bilərik, meşələrin qırılması ilə bağlı faktlara. Digər tərəfdən müharibə cinayətinin əlamətləri var onların gördüyü işlərdə. Bütün bunlara fikrinizi istəyərdim yönəldəsiniz. Bəli, çox doğru qeyd elədiniz. Əslində 10 noyabr anlaşmasına görə ilk azad edilən, ilk boşalan rayon 15 noyabrda Kəlbəcər olmalıydı. Lakin Ermənistan tərəfinin xahişi ilə və Azərbaycan tərəfinin bu xahişə müsbət yanaşması və humanizm göstərməsi nəticəsində daha 10 gün vaxt verildi. Və belə səbəb göstərildi ki, Kəlbəcər rayonu ərazi üzrə böyükdür, orada mülkü ermənilər çoxdur və buradan çıxma, hava şəraiti və bu kimi səbəblər göstərdilər. Əslində bu 10 gün kifayət qədər zaman oldu ki, bir erməni vəhşiliyini, acgözlüyünü biz bütün dünyaya göstərmiş olaq. Yəni, biz bu illər ərzində, son 30 il ərzində zaten bütün beynəlxalq təşkilatlarda bu erməni vandalizmi ilə bağlı danışırdıq, amma Avropa institutlarının, beynəlxalq təşkilatlarının bu ikili yanaşmaları, ikili standartları buna imkan vermirdi ki, biz bütün dünyaya səsimizi duyura bilək. Amma ermənilər son 10 gün ərzində bəlkə də öz çılpaqlığı ilə, bütün çılpaqlığı ilə gerçəkləri dünyaya göstərmiş oldular. İlk növbədə sizin qeyd elədiyiniz kimi bölgədə bir ekoloji terrora imza atdılar. Özü ilə gedərkən o gözəl meşələri
qırıb apardılar, apara bilmədiklərini yandırdılar, öz bu nimdaş evlərini belə deyək, özləri üçün tikib yaşadıqları, qeyri-qanuni olaraq yaşadıqları, məskən saldıqları evləri yandırdılar və bu günlərdə ötən gün sosial şəbəkələrdə bir video yayıldı. Səhv eləmirəmsə, Rusiya mətbuatı yaydı. Kəlbəcər ərazisində yerləşən Ermənistan hərbi hissəsi partladılaraq. Ermənilər bunu partladıb çıxdılar ki, bu da təbii ki, erməni vəhşiliyini, barbarlığını bir daha göstərmiş oldu. Xatırladaq ki, 1993-cü ilin aprel ayında, bilirsiniz, aprel ayının 13-ü Kəlbəcər rayonu işğal olunub. O zaman Kəlbəcər cəmaatı, orada yaşayan insanlarımız 10 saat heç vaxt verilməmişdi öz evlərini tərk eləməyə. Bizim insanlarımız, qaçqın və məcburi köçkünlərimiz sadəcə əyinlərinə bir nazik bir paltar geyinərək evlərdən çıxmışdı. Bəzi insanlarımız hətta evlərinin qapılarını, pəncərlərini açıq saxlayırdılar ki, gələndə erməni ordusu, erməni terrorçuları qırmasınlar, dağıtmasınlar. Yəni bu, biz bilirdik ki, bu bizimdir, bizim olandır, bizim sahibləndiyimizdir və tarixən bizim olan bir torpaqdır, ev eşiydi, təbiətdir ki, biz buna ziyan gəlməsini istəmirdik. Amma baxın, görün, 27 ildən sonra ermənilər dinc şəkildə onlara verilən bu müddət ərzində o ərazidən çıxarkən hansı vəhşilikləri törədirlər? Ki, biz bunun hələ fəsadlarını çəkəcəyik o bölgənin ekoloji durumu ilə bağlı və digər məsələlərlə bağlı ki, orada nə qədər Azərbaycanın tarixi abidələri dağıdılıb, nə qədər məscidlərimiz dağıdılıb. Bilirsiniz ki, Kəlbəcər rayonu Azərbaycan Respublikasının inzibati ərazisinə görə ən böyük rayonlarından biridir, hətta birincisidir, səhv eləmirəmsə, 3050 kvadrat kilometr əraziyə malikdir və Kəlbəcər rayonu bir şəhər, bir qəsəbə və 145 kənddən ibarətdir və burada bölgənin, ümumiyyətlə Qafqazın, Azərbaycanın tarixinə xas, 100 illik tarixinə xas abidələr var. Bunlardan Xudavəng məbəd kompleksi, daha sonra Alban abidələri mövcuddur. Laçınqaya olsun, Lev olsun, Uluxan, Qalaboynu, Comərd, Ağdaban kəndində yerləşən abidələrimiz var ki, bunlar tək Azərbaycanın deyil, ümumiyyətlə Qafqazın 100 illik, 1000 illik tarixi irsini özündə təcəssüm etdirir. İndi gəlin görək o tarixi abidələrdən neçəsi sağ salamatdır. İndi yaxın günlərdə təbii ki, Azərbaycan ordusu artıq Kəlbəcərə daxil olub. İndi həmin ərazilərdə monitoring aparılacaq. Həmin abidələrin hansının qalıb, qalmadığı izləri araşdırılacaq və bütün dünyaya bir daha Azərbaycan göstərəcək erməni vandallığını. Necə ki, bunu Füzulidə, Ağdamda, Cəbrayılda gördük. Yəni, o ərazilər bugün sanki çöllükdür, düzlükdür, xarabalıqlara çevrilib. Orada Azərbaycana, tarixinə aid hər hansı bir nə məscid qalıb, nə abidə qalıb, heç evlər də qalmayıb. Əhməd bəy, yəni, bununla bağlı yəqin ki, konkret məlumatlar veriləcək irəliyən günlərdə. Hətta biz Müdafiə Nazirliyinin növbəti gündə paylaşacağı yeni videoları və fotoları da gözləyirik. Təbii ki, bunlar yəqin ki, orada öz əksini tapacaq. Maraqlı bir məqam var. Azərbaycanla Ermənistanın dövlət sərhəddi həmin istiqamətdə bərpa olundu. Gəlin bu istiqamətdə də söhbət eləyək. Yeri gəlmişkən 93-cü ilin aprel ayının ikisində Kəlbəcər işğal edilmişdi. Bəli, bilirsiniz, Kəlbəcər və belə deyək, 1 dekabra qədər azad ediləcək Laçın bölgəsinin bir strateji əhəmiyyəti də ondan ibarətdir ki, bu rayonlar Azərbaycan və Ermənistan Respublikaları arasında dövlət sərhədində yerləşir ki, bu da çox önəmlidir. Yəni, Kəlbəcər artıq Azərbaycan Silahlı Qüvvələri nəzarəti altına keçdikdən sonra biz Ermənistan Respublikası ilə dövlət sərhədimizi, yəni bu 1-ci Qarabağ savaşına qədər olan mövcud dövlət sərhədimizi bərpa eləmiş olur ki, bu da çox önəmlidir və bu bölgənin əhəmiyyəti bir də ondan ibarətdir ki, siz orada dağıntılardan bəhs elədiniz. Təbii ki, qarşıda çox böyük, geniş miqyaslı işlər durur. Qarşıda Azərbaycan çox böyük işlər həyata keçirilməlidir. İlk növbədə bu ərazilərdə dağıdılmış evlərin, məktəblərin, mülki təsisatların, infrastrukturun, ümumiyyətlə tarixi abidələrin, kilsələrin, məscidlərin bir siyahısını hazırlamaq və Azərbaycana ümumiyyətlə bəşəri irsə, mədəni irsə dəymiş
ziyanı hesablamaq və bunu beynəlxalq təşkilatların, beynəlxalq qurumların vasitəçiliyi ilə yerlərdə monitoring aparıb hesablamaq və beynəlxalq məhkəmələr, konkret olaraq Avropa İnsan Hakları Məhkəməsi və digər beynəlxalq quruluşlara təqdim eləmək və Ermənistana bir məhkəmə davası açmaq, təzminat davası açmaq Azərbaycanın qarşısında duran əsas məsələlərdən biridir ki, bunun da bir çox əhəmiyyəti var. Yəni, təqribən indi bəzi rəqəmlər səslənir, 50 milyard dollar da deyirlər, amma mən inanıram ki, bu daha böyük bir məbləğdir, çünki o ərazilərdə son 27-28 il ərzində 100 milyardlar da dollar məbləğində Azərbaycana və ümumiyyətlə bəşəri, mədəni, tarixi isə ziyan vurulub ki, Ermənistan tərəfi bunu ödəməlidir. Yəni, bu beynəlxalq təcrübədə də, praktikada da var ki, bu həm maddi təzminat, həm də Ermənistanın öz hərbi cinayətlərini beynəlxalq məhkəmələrdə etiraf etmək vacibliyini ortaya qoyur ki, yəni bu məsuliyyətdən Ermənistan hökuməti, Ermənistan dövləti, ümumiyyətlə Ermənistan Respublikası heç bir halda yaxa qurtarmamalıdır. Düşünürəm ki, bu ərazilərdə hələ bizim görüləcək işlərimiz çoxdur. İlk növbədə ərazilərin minalardan təmizlənməsi, çünki son günlər aldığımız xəbərlər bizi məyus edir. Ötən gün Azərbaycan ordusunun polkovniki Babək Səmidli, bilirsiniz, mina düşərək şəhid oldu, Allah ona rəhmət eləsin. Bu minalar yüz minlərlədir bu ərazilərdə. Son 30 il ərzində Ermənistan tərəfi hər yeri demək olar ki, minalayıb. Hətta ANAMA rəhbəri də bildirdi ki, bizə 10-13 il vaxt lazım olacaq o əraziləri tam təmizləmək. Mən düşünürəm ki, Azərbaycan bu missiyanı tək yerinə yetirməməlidir. Həm dost və qardaş ölkələrə və beynəlxalq təşkilatlara da, hətta BMT-nin bu məsələ ilə məşğul olan alt qurumlarına da müraciət eləməlidir ki, çünki ümumiyyətlə ərazilərin minalanması hərbi cinayət sayılır. Yəni, bu Ermənistan tərəfindən həyata keçirilib və bunun da təmizlənməsi Azərbaycanla yanaşır beynəlxalq təşkilatların, hətta regionda yerləşdirilən sülhməramlı qüvvələrin də üzərinə düşən bir missiyadır ki, hələ bir neçə il ərzində biz bu əraziləri minalardan təmizlənməliyik və son günlər ki, o 10 gün siz çox doğru qeyd elədiniz, Azərbaycan insanında, Azərbaycan xalqında bir haqlı nigarançılıq var ki, bu 10 gündə görəsən ermənilər bizim gözlə görmədiyimiz daha hansı çirkin niyyətlərə imza atıblar. Yəni, bu ola bilər ki, evlərdə və müəyyən yerlərdə qapıların, pəncərələrin, nə bilim, bir minalanması, bomba quraşdırılması, bir tələlərin yerləşdirilməsi ki, Azərbaycan ordusu ora daxil olanda can itkisinə məruz qalsın. Amma yenə Allah qorusun, mən inanıram ki, Azərbaycan ordusu bu məsələlərə daha diqqətlə yanaşacaq və bu düşmənin xain tələləri zərərsizləşdiriləcək. Biz bilirik ki, ermənilər nəyə qadirdilər və təbii ki, bizim silahlı qüvvələrimiz, hərbiçilərimiz də hər an ehtiyatlı davranırlar. Biz belə düşünürük, çünki Azərbaycan müasir və peşəkar orduya malikdir. Digər tərəfdən biz Kəlbəcərin qızıl yataqlarından danışmasaq olmaz. Çünki 30 ilə yaxın vaxt ərzində Kəlbəcərin qızıl yataqlarından faydalanan təkcə ermənilər olmayıb. Orada fəaliyyət göstərən xarici ölkələrin şirkətləri də var idi. Razısınız məndən, yoxsa yox? Təbii, bu... Bunun axırı nə olacaq? Bunu Azərbaycan tam haqlı şəkildə həmin ərazidə indi monitoring aparılandan sonra o qızıl yataqlarının nə qədər hissəsinin mənimsənilməsi, oğurlanmasını rəqəmli şəkildə statistikasını tərtib edib və həmin o oğurluq prosesində, mən buna oğurluq deyirəm, başqa ad vermək mümkün deyil, oğurluqda iştirak edən bu qeyri-qanuni, bu qızıl yataqlarının hasılatı ilə məşğul olan beynəlxalq şirkətlərin, xarici şirkətlərin adı, adları, təsbit edilməyi, müəyyən edilməli, müəyyən iqtisadi məhkəmələrdə, beynəlxalq məhkəmələrdə həmin şirkətlərə qarşı və həmin şirkətlərin yerləşdiyi ölkələrə qarşı da biz məhkəmə iddiası açaraq, məhkəmə davası açaraq onlardan təzminat ala bilərik ki, bunu da etməliyik və inanıram ki, edəcəyik. Çünki ermənilər bu ərazilərdə çox yaşamayıblar. Əsasən hərbi hissələr olub və bir də bəzi şirkətlər, xüsusən də xarici şirkətləri cəlb eləməklə, çünki Ermənistanın özünün elə bir potensialı yoxdur, xarici şirkətləri cəlb eləməklə oradakı bizim zəngin qızıl və digər təbii sərvətlərlə zəngin olan yataqlarımızı
qeyri qanunlu olarak mənimsəyiblər Azərbaycana, belə deyək, Azərbaycanın mədəni və təbii sərvətlərinə faktiki ziyan vurublar, oğurluyublar. Çünki Azərbaycan ərazisində və Azərbaycanın rəsmi icazəsi olmadan aparılan hər hansı bir qazıntı, hasilat işləri bu cinayətdir, oğurluqdur ki, Azərbaycan haqlı şəkildə bunları beynəlxalq məhkəmədə bu məsələləri qaldırıb qarşı tərəfdən və həmin qeyri-qanuni hasilat işində iştirak edən xarici şirkətlərdən təzminat ala bilər. Ekoloji terrordan danışaq. Çünki çox vacib məsələdir. İnsanlarımız bununla bağlı çox narahatdırlar. Sizin kimi mütəxəssislərin rəylərinə və fikirlərinə ehtiyac var. Ekoloji terror törədirlər deyirik. Meşələri qırırlar Kəlbəcərdə. Hətta bəzi fotoların şahidi olduq ki, təhvil verərkən Kəlbəcəri, o meşədəki ağacları odun formasında getdikləri və ya gedəcəkləri yerə aparırlar. Biz bunu ekoloji terror adlandırırıq. Bilmirəm, səhvim varsa düzəldə bilərsiniz. Yo, təbii, bununla təbii. Bağlı hansı təşkilatlara müraciət edilməlidir və hansı təşkilatlar indinin özündə, yəni bax bu dəqiqə reaksiya verməlidirlər? Ümumiyyətlə, bu, biz gördüyümüz son 15 gün ərzində sosial şəbəkələrdən gördüyümüz o meşələrin, ağacların qırılması və ermənilərin odun şəklində o ağacları aparması təbii ki, ekoloji terrordur, amma daha böyük terror bu hərbi əməliyyatlar zamanı Ermənistan silahlı birləşmələrinin istifadə etdiyi və beynəlxalq qanunlar, konvensiyalar çərçivəsində qadağan olmuş fosforlu bombalardır ki, onlar Şuşa üzərində və Şuşa meşələrində bu fosforlu bombalardan istifadə ediblər. Bunun da məqsədi həm artıq onlar üçün itirilməkdə olan ərazilərə daha çox ziyan vurmaq, eyni zamanda Azərbaycan ordusuna məxsus dronların, İHA-ların görmə qabiliyyətini azaltmaq üçün onlar məqsədli şəkildə meşələri yandırırlar ki, bunun tüstüsü Azərbaycanın o hücum əməliyyatlarına mane olsun. İstənilən halda Azərbaycana məxsus, Azərbaycan Respublikasına məxsus ərazilərdə bir ekoloji terror həyata keçirilib ki, bunun da hesablanmalıdır dəymiş ziyan. Beynəlxalq təşkilatlar və ekoloji təhlükəsizliyi ilə məşğul olan BMT-nin alt qurumları var ki və UNESCO-nun və digər beynəlxalq təşkilatlara müraciət edilməlidir. Hərçənd bu savaşın başladığı ilk günlərdən biz bir çox beynəlxalq təşkilatların həm cəbhə bölgəsində gedən bu ekoloji terrorla bağlı, həm Azərbaycanın mülki vətəndaşlarına istər Bərdədə olsun, istər Gəncədə, Tərtərdə olsun edilən hücumlar və bu qadağan olunmuş silahlarla, füzelərlə, kaset raketləri ilə Azərbaycanın mülkü əhalisinə edilən hücumlarla bağlı beynəlxalq təşkilatların elə bir ciddi reaksiyasını görmədik. Çox təəssüf olsun ki, görmədik. Necə ki, son 26-27 ildir BMT-nin Təhlükəsizlik Şurasının 4 qətnaməsi sadəcə kağız üzərində qalmışdı. ATƏT-in Minsk qrupunun regiona səfərləri, açıqlamaları, qətnamələri, Avropa Şurasının, Avropa Şurası Parlament Assambleyasının qətnamələri necə ki kağız üzərində qalmışdı. Eləcə də bu son 45 gün ərzindəki hərbi əməliyyatlar zamanı Ermənistanın etdiyi müharibə cinayətlərinə də biz beynəlxalq ictimaiyyətin kifayət qədər reaksiyasını görmərik. Mən xüsusən də Avropa institutlarını nəzərdə tuturam. Çünki bir sıra beynəlxalq təşkilatlar, Türk Şurası, Türk dilli ölkələrin təşkilatları, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı təbii ki, beynəlxalq hüququ şərtlərini nəzərə alaraq beynəlxalq hüquqa söykənərək Azərbaycanın haqlı mövqeyini dəstəkləyirdilər. Amma bu illər ərzində hər zaman Azərbaycana ikili standartlardan yanaşan Avropa institutları, istər ATƏT olsun, istər Avropa Şurası Parlament Assambleyası olsun, istər Avropa İttifaqı olsun, nədənsə hələ bugünə qədər bu Ermənistanın bu müharibə cinayətlərinə səssiz qalmaqda davam edirlər. Hətta 3 ölkə arasında, Ermənistan, Rusiya və Azərbaycan arasında imzalanan və faktiki olaraq rəsmi surətdə Ermənistanın razılaşdığı 10 noyabr müqaviləsinə çox qəribədir ki, kənardan müdaxilələr və bu müqaviləni pozmağa cəhdlər müşahidə olunmaqdadır. Çox qəribə bir situasiya yetişib ki, Ermənistan razıdır bu müqaviləyə və torpaqları boşaltmağa, amma Fransa və Avropanın bəzi özlərini demokratiya carçı sayan ölkələri bu müqaviləni
müəyyən mənada şübhə altına almağa çalışırlar. Bu ikili standartdır ki, hər zaman Azərbaycana qarşı tətbiq olunub. Belə deyək, son 26-27 il ərzində sanki bizim başımızı aldatmağa müəyyən görüşlər, regiona səfərlər, müəyyən konferanslar, toplantılar adı ilə sanki vaxt qazandırmağa, vaxt udmağa, bəlkə Azərbaycan xalqı, bəlkə Azərbaycan dövləti bu işğalla barışar deyə planlar cızırdılar. Eyni zamanda dolayısıyla və birbaşa Ermənistanın bu işğalçılıq siyasətini haradasa rəsmi formaya salmağa çalışırdılar ki, bütün bu cəhdlər uğursuzluqla nəticələndi və nəhayət ki, Azərbaycan dövləti, Azərbaycan xalqının səbri daşdı və son aylar ərzində, həm iyul ayında, həm sentyabrın əvvəllərində cəhbə bölgəsində arda Ermənistanın təxribatları artıq son damlanı daşırmış oldu. Belə deyə və Azərbaycan haqlı olaraq öz suveren hüququndan istifadə edərək öz ərazisində uğurlu hərbi əməliyyatlara start verdi. Amma yenə də buna baxmayaraq biz beynəlxalq müstəvidə, beynəlxalq təşkilatlarda öz hüquqi haqqımızı bərpa etməliyik, haqqımızı tələb etməliyik. Bu həm bölgədə işğaldan azad edilmiş ərazilərdə Azərbaycana dəyən ziyan hesablanmalıdır. Həm tarixi, mədəni abidələrimizlə bağlı, həm yaşayış evləriylə, infrastrukturla bağlı, eyni zamanda sizin də qeyd elədiyiniz kimi ekoloji terrorla bağlı. Çünki Azərbaycanda təbiətə çox böyük ziyan vurulub ki, hələ biz neçə illər biz bunun təsadını çəkməli olacağıq. O yandırılmış, fosforla məhv edilmiş Şuşa meşələrini bərpa etmək üçün, dirçəltmək üçün bizə kifayət qədər zaman lazım olacaq, enerji və maliyyə lazım olacaq ki, biz bu maliyyəni təbii ki, Ermənistan tərəfindən təzminat şəklində almalıyıq, bu bizim haqqımızdır. Əhməd bəy, son olaraq istəyərdim Laçınla bağlı fikirlərinizi də öyrənim. Sırada Laçındır. Azərbaycana təhvil veriləcək bizim Laçın ərazilərimizdən biri. Oranı necə gözləyirsiniz? 10 noyabr müqaviləsinə görə 1 dekabr tarixinə qədər Laçın bölgəsi də boşaldılmalıdır və mən inanmıram ki, artıq bu anlaşmada müəyyən Ermənistan tərəfi yenə belə deyək, cığallıq eləsin, müəyyən zaman qazanmaq istəsin. Çünki artıq Ermənistan çıxılmaz bir vəziyyətdədir, həm daxili vətəndaş qarşı durması, hər gün etirazlar. Artıq o bölgələrdə ermənilər də artıq çıxıblar, heç qayıtmaq istəmirlər. Çünki öz hökumətlərinə inanmırlar. Nikol Paşinyanın son 3 il ərzində apardığı siyasət iflasa uğruyub və Azərbaycan ordusunun döyüş meydanındakı uğurlu hərbi əməliyyatları artıq Ermənistan tərəfini tarixin bir çökəkliyinə yuvarlanır. Mən əminəm ki, aparılan bu fəaliyyət nəticəsində 1 dekabra qədər Laçın da Azərbaycan ordusunun nəzarəti altına keçəcək. Laçın da eyni ilə Ermənistan Respublikası ilə Azərbaycan ölkəsi arasında dövlət sərhədini təyin edən bir bölgədir və Kəlbəcərlə Laçının da artıq tam Azərbaycan ordusunun nəzarəti altına keçməsi artıq Ermənistanın gələcəkdə belə hər hansı bir təxribat yönümlü cəhdlərini minimuma indirir. Çünki Ermənistan ərazisi ilə Dağlıq Qarabağa keçid ancaq o 5 kilometrlik Laçın koridoru üzərindən mümkün olacaq ki, onda ancaq mülkü ermənilərin Xan kəndinə, Xocalıya və Ağdərəyə digər bölgələrə, haradakı Azərbaycanlı və erməni insanlarımız birlikdə yaşayacaq, mülki vətəndaşlar birlikdə yaşayacaq, ancaq o 5 kilometrlik koridorla mümkün olacaq. Digər böyük sərhəd xətti ki, Kəlbəcər və Laçın rayonları üzərindən keçir, o 1 dekabra qədər təbii ki, Azərbaycan ordusunun nəzarəti altına keçəcək və bundan sonra da eyni ilə həmin ərazilərdə olduğu kimi Laçında da bizim çox böyük tarixi abidələrimiz var. Laçın da ərazisinə görə böyük inzibati rayonlardan sayılır və orada da çox güman ki, böyük dağıntılar var. Evlər, yaşayış massivləri, infrastruktur dağıdılıb. Onların da hamısını hesablamaq və ümumən mən düşünürəm ki və əminəm ki, çünki cənab prezident İlham Əliyev cənabları bu ilə bağlı dəfələrlə açıqlama verib ki, həmin ərazilərdə beynəlxalq təşkilatların, beynəlxalq qurumların və fakt araşdırıcı missiyaların da birlikdə iştirakı ilə monitoring aparılacaq yerlərdə
ve 1. Qarabağ Savaşı'na kadar orada mövcud olmuş evler, yaşayış masivleri, məscidler, kiliseler, tarixi abidələrimiz, qalalarımız, təbii resurslarımız, yataqlarımız, mağaralarımız ki bizim o bölgənin əsas təbii sərvəti sayılır, onlara dəyən ziyanlar birlikdə, yəni bunu tək Azərbaycan eləməyəcək, sonradan deyilməsin ki, bu Azərbaycanın subyektiv hesablamasıdır, subyektiv statistikadır. Bunu beynəlxalq təşkilatların iştirakı ilə həyata keçiriləcək. Çünki dünyada bir çox beynəlxalq təşkilatlar var ki, müqavilə şəklində onlar istənilən əraziyə dəymiş ziyanı hesablayıb, konkret dəlillərlə, sübutlarla təqdim edirlər. Həmin beynəlxalq təşkilatların iştirakı ilə bütün bölgədə erməni vandalizmi nəticəsində son 26-27 ildə dəymiş ziyan hesablanacaq və bu sənədləşdiriləcək foto, video şəklində və beynəlxalq təşkilatlara müraciət edilməklə Azərbaycanın haqlı mövqeyi beynəlxalq təşkilatlarda da bərpa ediləcək. Düşünürəm ki, hələ bizim qarşıda görüləcək işlərimiz çoxdur. Azərbaycan tarixində yeni bir səhnə açılıb və məhz Azərbaycan ordusunun, məhz Ali Baş Komandan Cənab İlham Əliyevin çox operativ və 45 gün içərisində sığa biləcək böyük uğurlu əməliyyat və taktiki gedişləri nəticəsində və məntiqi son ki 9 noyabrda oldu Şuşanın geri alınmasından sonra artıq Ermənistanın bu müharibəni davam etdirməsi onların faciəsilə nəticələnə bilərdi. Bu hal-hazırda erməni mətbuatında, erməni sosial şəbəkələrində bir-birinə qarşı səslənən ittihamlardan da açıq şəkildə görmək olur ki, artıq erməni generallar, hərbi siyasi rəhbərlər bir-birinə qarşı bir ittihamlar irəli sürürlər. Belə deyək, bu müharibə zamanı buraxdıqları səhvləri və eyni zamanda Azərbaycan ordusunun uğurlu hərbi əməliyyatlarını artıq etiraf eləmiş olurlar ki, belə deyək, faciənin bir addımlığından geri döndü Ermənistan. Əhməd bəy, bizim üçün bəli. Katalarını bizdən uzaq eləsinlər. Biz öz torpaqlarımıza qovuşmuşuq. Azərbaycanın ərazi bütövlüyü tam təmin olunub və bu gündə 25 noyabrda Kəlbəcərimiz təhvil verildi və bir daha mən həm sizi təbrik edirəm, həm bütün həmvətənlərimizi təbrik edirəm. Dünyanın müxtəlif yerlərində bizi bu dəqiqə canlı izləyən azərbaycanlılar var. Onları təbrik edirəm və doğrudan da bu bir qələbədir, bu bir bayramdır. Çox sağ olun, canlı efirimizə qoşulduğunuza görə, fikirlərinizə görə. Mən də sizin təbriklərinizə qoşuluram. Bütün Azərbaycan xalqını, Azərbaycan dövlətini və başda Ali Baş Komandanımız olmaqla bütün 50 milyonluq Azərbaycan millətini təbrik edirəm. Çox sağ olun. Təşəkkürlər. Qeyd edim ki, birbaşa bağlantıda hüquq müdafiəçisi Əhməd Şahidov idi. Kəlbəcərlə bağlı bir sıra suallarımız var idi. Bizə maraqlı və qaranlıq qalan məqamlar var idi. Onlara Əhməd bəy aydınlıq gətirdi. Diqqətinizə çatdırım ki, 1993-cü ilin aprel ayının 2-sində Ermənistan Silahlı Qüvvələri tərəfindən Kəlbəcər işğal edilmişdi. Və 2020-ci il noyabr ayının 25-də Kəlbəcər işğaldan azad edildi. Diqqətinizə çatdırım ki, Azərbaycan ordusunun bölmələri Kəlbəcər rayonuna daxil olublar. Azərbaycan Respublikası, Rusiya Federasiyası prezidentləri və Ermənistan Respublikası başnazirinin imzaladığı üç tərəfli bəyanat əsasən Azərbaycan ordusunun bölmələri noyabrın 25-də Kəlbəcər rayonuna daxil olub. Bölmələrimizin bu istiqamətdə hərəkətini təmin etmək məqsədi ilə mühəndis işləri başa çatdırılıb, qoşunların hərəkət marşrutu üzrə çətin keçilən dağ yolları minalardan təmizlənir və istifadəyə hazır vəziyyətə gətirilir. Növbəti buraxılışlarımızda təbii ki, Kəlbəcərdən olan video materialları, fotoları sizə təqdim edəcəyik. Gecəniz xeyrə qalsın, bir daha təbrik edirik bütün azərbaycanlıları. Yaxın yarım saat ərzində siz ARB və ARB 24-ün ortaq yayımında xəbərlərin xüsusi buraxılışını izləyiniz. Görüşərik.